Salamlar hər kəsə. Bu videoda biz 2013-cü ildə məntiqdən qəbula düşmüş suallara baxacağıq. Vaxt itirmədən ilk sualdan etibarən başlayaq. İlk sualda deyir ki, cədvəldə X şirkətinin aldığı K, L, M, N və T məhsullarının miqdarı və bu məhsulları almaq üçün şirkətin ödədiyi məbləğ göstərilib. Həmin məbləğləri burada görmək mümkündür dostlar. Məbləğin bir növ rəngi dəyişdirək. Neçə min manatla olduğu qiyməti, bir də tonu yazıb. Bizə deyir ki, ən ucuz məhsulun 1 tonun qiyməti ən baha məhsulun 1 ton qiymətindən neçə faiz azdır? Ən ucuzu, ən bahaya bir növ uyğunlaşdırmağa çalışacaq. İndi dostlar, baxıram ki, bunu tapmaq üçün mən bir növ pulu tona bölsəm, 1 tonun zaten qiymətini tapmış olacağam. 640-ı 150-yə böləndə 4 tam onda 2 bu tipli bir ədəd əldə edəcək. 4 tam onda 3 tipli. 560-ı 140-a böləndə tam olaraq 4 alacaq dostlar. 360-ı 85-ə böləndə dostlar 4 tam yenə onda 2, onda 3 kimi bir qiymət əldə edəcək. 440-ı 88-ə böləndə 5 əldə edəcək və 510-u 110-a böləndə də 4 tam onda 6 kimi bir qiymət əldə eləmiş olacaq. Baxıram ki, ən kiçik oldu bu isə 4, ən böyük oldu bu isə 5. İndi 4 5-dən neçə faiz azdır? Bunu tapmaq üçün böyükdən kiçiyi çıxıram, 5 çıxsın 4. Aralarındakı fərq 1-dir. İndi 1 neçə faiz az deməkdir? Götürürsünüz fərqi bizdə ən baha məhsula görə istəyir də, ən baha məhsulun qiymətindəndir. O həmin o çıxışıq halda olan hissəni qoyursunuz aşağıya, 1 bölünsün 5, vurursunuz 100-ə və bu şəkildə görürsünüz ki, 20% qiyməti əldə edilmiş olur. Deməli, nə qədər az imiş? 20% az imiş. Keçirik növbətiyə. Verilən açılışa uyğun olan variantı təyin eləmiş olun. İndi dostlar, burada rahat düşünmək lazımdır və ümumiyyətlə yadda saxlayın, şəkillər arasındakı münasibətin pozulmamağına fikir vermək lazımdır. Məsələn, mən görürəm ki, baxın, A variantına fikir versəm, bu üzün yanında bir belə qapqara üz var, bir dənə də ağ, belə diagonal var. Amma bunun yanında bu fikir versək, belə bir üz var. Kənarları ağ olan zolaqlı qara kvadrat var. Yəni belə bir üz var. Amma belə A-dakı kimi bir üz yoxdur axı yanında. Deməli, A variantı istəsəydi ola bilməz. Gəlirəm B variantını, C variantını, D variantını, Y variantını bu məntiqlə ata bilirəmsə atmağa çalışacağım. Məsələn, D variantına baxıram. D variantında da bir problem var. Niyə? Baxın, bunun həmin bu üzün sağında və solunda bunları görürük. Sağında və solunda onlar olanda yuxarısında ağ verib. Amma baxıram ki, sağında həqiqətən bu üz olanda eyni üzdür. Solunda da bu üz olanda eyni üzdür. Üstdə kim olur? Qara bir növ oturacaq olur. Amma burada nədir? Ağ oturacaq. Burada şəkillər arasında münasibət pozulub. Cavab kimi D variantı da səhvdir. Gəlirəm Y variantına, C variantına və B variantına. İndi B variantına gələndə də burada nə görmüş olurum? Məsələn dostlar, baxın, biz bunu qatlayanda bu tərəf gəlib oturacaq bura və həmin diagonal baxın bu formada yerləşəcək. Yəni bizdə fikir versəz, indi 5-bucaqlı bunların üstünə gəlsə, 5-bucaqlı ilə həmin qaranın kəsişmə nöqtəsinə diagonal gəlməyəcək yuxarıdan. Yadda saxlayın. Amma bu fikir versiniz burada gəlməyib. Amma fikir versiniz B variantında gəlib. B variantı da ona görə səhvdir. Və C variantı görək niyə səhvdir. C variantında da baxın. Dairəni görə bilirsiniz. Dairənin sağında və solunda bu qara tipli üzlər var. Baxın. Sarı ilə göstərim hətta. Baxın. Həmin üzləri verib. Amma belə olan halda yuxarıda kim olmalıdır? Mütləq şəkildə qara qapaq olmalıdır. Amma baxıram ki, eyni məntiqlə olanda burada yuxarıda nə olur? Ağ qapaq olur. İstərsiniz şəkil münasibəti pozulub. Ona görə C variantı da səhvdir. Və qalır bir dənə Y variantı doğru cavab kimi. İndi Y niyə doğrudur ona baxaq. Həmin bizim həqiqətən üzün üstündə baxın qara bura gələcək. Bu qapaq gəldi bura. Qapaq ora gələndə həqiqətən sağında da bu, solunda da bu olur. Sağında da bu, solunda da həmin bu oval olur. Tam istədiyim kimidir. Cavab kimi, ona görə Y olur. 3-ə gəldik. Sol əvəzinə uyğun ədədi istəyir. Burada dostlar 14'ü almaq üçün götürüblər 8 ilə 6'nı toplayıblar. Verib 14'ü. Baxın 7 ilə 9'u toplayırlar, verib 16'nı. 9 ilə 1'i toplayıblar, verib 10'u. Deməli indi 6 ilə də 9'u toplayanda 15'i verməlidir. Bəs digər tərəf necə yaranıb? 9 ilə 5'in hasili 45. 5 ilə 4'ün hasili 20. 6 ilə 2'nin hasili 12. İndi 2 ilə də 7'nin hasili 14 eləyəcək. 15-14 A variantı olur. Şəkildə kub və onun açılışı verilib, deyir sual əvəzinə hansı ədəd olmalıdır? Dostlar, yadda saxlayın, kubun birinci qızıl qaydalarından biri qarşı üz söhbətidir. Yadda saxlayın, qarşı üz deyəndə nə başa düşəcək? Baxın, elə düşünün ki, bu evin divarlarıdır. Bu evin olsun tavanı, bu da olsun döşəməsi. Fikərsəz,
Tavanla döşəmə normal standartda xəyalınızda da düşünəndə görürsünüz ki, bir-birinə necədir? Qarşıdır. Və yadda saxlayın, qarşı üzlər heç bir zaman kubun bağlı vəziyyətində eyni anda görünə bilməz. İndi burada qarşı üzlər kimdir? 0 ilə 3-dür. Bəs bunu həmçinin necə müəyyənləşdirəcəm? Yadda saxlayın, qarşı üzlər arasında mütləq şəkildə bir dənə üz yerləşir. Baxın, 5 ilə 6 qarşı üzdür, arada bir üz var. Və 8 ilə də dostlar 9 qarşı üzdür, arada bir üz var. Qarşı üzlər burada qeyd elədik. 0, 3, 5, 6, 8, 9. Deməli, indi qarşı üzlər dediyimiz kimi eyni anda kubun bağlı vəziyyətində görünə bilməz. B-də 0 ilə 3-ü bir arada göstərib atdıq. Məsələn, C-də də 0 ilə 3-ü bir arada göstərib atdıq. A-da baxıram ki, bizdə 5 ilə 6 ola bilməz, amma A-da verib bir yerdə. D-də də 9 ilə 8-i bir arada verib səhvdir. Cavab kimi qalır Y variantı. Keçirik 5-ə. 5 nömrəli sual. Bir qanuna uyğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı təyin eləmiş olun. Dostlar, maraqlı və rahat suallardan biridir. Ona görə çalışdığımız qədər burada diqqətli oluruq. Burada fikir versiniz, eyni cür fiqurların aşağıya doğru yavaş-yavaş gəlməyini görürük. Toplanma əməliyyatı var sanki. Necə? Baxın, ağla ağı toplayıblar. Baxıram ki, burada qara əmələ gəlib. Yoxlamaq üçün başqa bir yerə fikir verirəm. Məsələn, ağla ağı toplayıblar, həqiqətən həmin hissə qara olub. İndi ağla ağı toplayıblar, həmin hissə qara olub. Deyirəm, doğrudur. Əla, gəlirəm. Ağla qaranı toplayanda görəm ağ alınıb. Ağla qaranı toplayanda ağ alınıb. Yoxlayaq. Baxıram ki, ağla qaranı toplayanda ağ alınıb. Doğrudur. Qaranla ağı toplayanda da ağ alınıb. Deməli, qaranla ağı toplayanda da ağ alınır. Və qaranla qaranı toplayanda da qara verilib. Qaranla qara da deməli bizə qaranı verəcək. Deməli, bizdəki əmrlər bunlardır. Hesablamanı bu şəkildə eləyəcək. İndi baxıram. Qara, ağ. Toplayanda nə rəng verməlidir? Qara ilə ağ verir. Deməli, sol üst ağ olmalıdır. B variantı getdi, C variantı getdi. Bunları artıq atdıq. Sonra qara ilə qara. Bilirəm ki, qara rəng verməlidir. Sağ üst qara olmalıdır. Sağ üst qaradır A-da. D-də elə deyil, Y-də də qaradır. A ilə Y variantı arasında qaldıq. Ağ ilə qara. Bilirəm ki, ağ rəngi verməlidir. Amma Y-də qara verib. Y-ni də atdım, qaldı cavab. Həqiqətən ağla da ağ qaranı verir. A-da qara rəngdə verilib. Keçirik 6-ya. Verilən sözlər arasındakı analogiyanı tapıb artıq ona uyğun şəkildə variantı təyin edək. Rəssam, rəsm və fırça görürük. Cümlə qurmağa çalışacaq. Rəssam rəsmini fırça ilə çəkir. Yəni ən sonuncusu fikir versiniz alətdir. Ən birincisi isə bir növ insandır. Və yaxud da canlıdır. Elə düşünək. Rəssam rəsmini fırça ilə çəkir. Arı balını pətə ilə hazırlayır, səhvdir. Dərzi geyimi iynə ilə tikir. Tamamilə doğrudur. B variantı götürürük. Balıqçı balığı dənizlə tutur, səhvdir. İdmançı idmanı yarışla bir növ necə deyim, məşq eləyir, səhvdir. Pambıqçı pambığı tarla ilə toplayır, səhvdir dostlar. Yəni baxın, sonuncusu alət olmalı idi. İynə bir dənə alətdir. Elə əslində o alətdən də tutmaq olar ki, cavab kimi B variantı çıxmış olur. 7. Sual əvəzinə hansı ədəd yazılmalıdır? Baxıram ki, burada toplama əməli verib, burada da vurma. Toplayanda görürəm ki, M ilə K-nı toplayanda 10 qiyməti əldə edilib. Qeyd edirəm, bura M və K-nı cəmi 10. Baxıram ki, M ilə M-in vurulması bizə verib N kubunu. Yəni, N vur N, N kubudur. Bu nə deməkdir? M-in kvadratı N-in kubuna bərabərdir. Və baxıram ki, N ilə N-in də hasil nəyi verir? K üstü 4-dür. Yəni, N kvadratı bərabərdir K üstü 4. İndi dostlar, buradan əslində nə demək istəyir? N bərabərdir nəyə? K-nın kvadratına. N bərabərdir K-nın kvadratına. İndi qoy N-i belə olduğu kimi yazım. Aha. İndi dostlar, burada fikir verirəm, artıq rahatla görə bilirəm ki, ən kiçik burada qiymət K-nın qiyməti olacaq. Çünki biz K-nın daha çox qüvvətə yüksəldiyini görürük. Ona görə K-ya qiymət qoyaraq tapa bilərsiniz. Əslində rahat olanı budur. Baxın, K-ya 1 versəz, 1-in kvadratı N də olacaq 1. N də 1 olduğuna görə 1-in kubu 1, M də olacaq 1. 1 üstəcə 1, amma bizə 2-ni verir, onu vermir. Ona görə K-ya gəlirsiniz, indi 2 qiymətini verirsiniz. K-ya 2 qiymətini versəz, K olsa 2. K 2 olsa, K-nın kvadratı 2-nin kvadratı neçədir? 4-dür. N olacaq 4. İndi N 4-dürsə, K həqiqətən 4 vur 4, 16, 2 üstü 4, 16-nı eləyir. N 4-dürsə, 4-ün kubu neçədir? 64-dür. M-lər neçə olmalıdır? 8 olmalıdır. M 8, K da 2 həqiqətən bizə 10 qiymətini vermiş olur. Deməli, M-in qiyməti nə imiş? 8 imiş. Cavab kimi 7 də A variantı oldu. 8-ə gəlirik. Sual əvəzinə hansı ədəd yazılmalıdır? LD və DL-in hasili bizdə 1008 qiymətini verib.
Biz bilirik ki LD-ni L-ə vuranda nəticəsi bura, D-yə vuranda nəticəsi buradır. Baxın, sonu D-ni D-yə vurublar. Sonu eynidir. Eyni bir ədədi bir-birinə vuranda sonu 6 ilə qurtaran ədəd əldə edilib. Biz bilirik ki, bu 1 vur 1 bərabər 1 ola bilir. 5 vur 5 bərabər 5 ola bilir. Sonra 2 vur 2, qoy hamısını yazıq. 2 vur 2 sonu 4 ilə bitir. 3 vur 3 sonu 9 ilə bitir. 4 vur 4 sonu 16 ilə bitir. Yəni 6 ilə bitir. 5 vur 5 yazdıq. 6 vur 6 sonu 6 ilə bitir. 36 eləyir. 7 vur 7 sonu 9 ilə bitəcək. 8 vur 8 64 sonu 4 ilə bitir. Və bir də 9 vur 9 sonu 1 ilə bitmiş olur. Baxıram ki 6 ilə bitən bir 4 vur 4 var. Bir də 6 vur 6 var. Deməli, bu ədədlərdən biri olacaq. Digərlərini rahatlıqla silə bilərik. İndi bəs hansıdır? 4-dürmü D-nin yerində yoxsa 6-dırmı? Ona baxaq. Əsas məsələ odur. İndi D-nin yerində 6 olsa dostlar, mən D-yə 6 versəm, nəyə 6-ya vuranda 96 qiymət əldə edirəm? 16-nı. 16 vur 6 96 verir. Deməli, əldə 1 olur. 16 vur 61. Buraya indi 16 yazsam, 16-nı 1-ə vuranda 16 edir. 6 düşməli idi aşağı, amma ora 8 düşüb. Deməli, dostlar, L-in yerində mütləq şəkildə 1 ola bilməz. Onda D də 6 ola bilmir. Onda D-yə nə qalır bir dənə? 4 qalır. D-yə 4 versəm. Nəyi 4-ə vuranda 96 eləyir? 96 böl 4, 24 eləyir. L 4-dür. Baxıram, 24-ü 2-yə vursam, L 2 olanda, D 4 olanda, 24-ü 2-yə vuranda 48 qiyməti əldə eləyirəm bura. İndi 8 düşür aşağıya. 4 ilə 6-ın cəmi 10, 1 yadda. 1 yadda o da 9, 10'u verir. Həqiqətən tamamilə doğru olur. Deməli, D-nin yerində 4 olanda L 2 olur və 24 ilə 42-ni bir-birinə vuranda 1008 qiyməti əldə eləmiş oluram. Cavab kimi ona görə B variantı bura doğru gəlir. Keçirik 9-a. Vermiş sözlərin cütünə analoji əlaqəli natamam cütü tamamlayın. 100 bilirəm ki, ədədlərdən biridir. Ədədlərdən biri kimi 100 götürülüb. Helium da bilirəm ki, dostlar, qazlardan biridir. Qazlardan biri kimi helium götürülmüş olacaq. Gəlirik 10 nömrəli suala. Yenə bənzər sualda bir kub sualdır. Yenə qarşı üst söhbətinə baxıraq. Baxıram ki, 5 ilə 8 olacaq. Arada bir 100 var deyə. 9 ilə 7 olacaq. Arada bir 100 var deyə. Və 4 ilə də 3 olacaq. Arada bir 100 var deyə. Yenə kubun bağlı vəziyyətidir. Deməli, buna görə tapmağa çalışacaq. Kubun bağlı vəziyyətində qarşı üzlər eyni anda görünə bilməz. Məsələn, A-da 4 ilə 3-ü eyni anda verib. Məsələn, B-də 9 ilə 7-ni eyni anda verib. Y-də 8 ilə 5 eyni anda verib. C-də də 8 ilə 5 eyni anda verib. Cavab kimi qalır D variantı. 11. Verilən sözlər arasındakı məntiqə əlaqəyə analoji olan variantı təyin eləyin. Dostlar, bayraq bilirəm ki, bizim rəmzlərimizdən biridir. Rəmzlərdən biri kimi bayraq götürülüb. Prezidentlərdən biri dövlət deyil. Qarağatlardan biri giləmeyvə deyil. Yerləri dəyişikdir. Çəngəllərdən biri qaşıq deyil. Konstitusiyalardan biri gerb deyil. Amma dostlar, hüquqşünaslardan biri kimi vəkil götürülür. Cavab kimi qalır C. Mina və 2 rəfiqəsi gəzintiyə getməyə qərarına gəldilər. Onların 3 velosipedi var. Rəfiqələr neçə müxtəlif variantda hərəyə bir velosiped seçmiş ola bilərlər. İndi dostlar, Mina və 2 rəfiqəsi var. Mina olsun, tutaq ki Aytən olsun, bir də olsun, tutaq ki bir də Ənən olsun, tutaq ki Əziz olsun. İndi bunları verdim. İndi deməli, baxın, M, A və Ə. Onların 3 də velosiped var. Velosipedlər də olsun, dostlar, D velosipedi, Y velosipedi və F velosipedi. Bu şəkildə düşünək. İndi baxın, dostlar, Minanın olsa D, E Aytənin olar, F də Əzizənin olar. Minanın olsa D, bu dəfə Ənin velosipedi E olar, bir növ, bizim A'nın da Aytənin də velosipedi olar F. Bu şəkildə qurdum. İndi düşünək ki, Aytənin velosipedi D-dir. Aytənin velosipedi D olsa, Minanınki E olsun, Əzizənki F olsun. Və yaxud da Aytənin velosipedi D olsa, bu dəfə Minanınki F olsun, Əzizənki bir növ E olsun. Bir də qaldı, Əzizənin əgər velosipedi D olsa, Minanınki olsun Y, bizim həmin bu Aytəninki olsun F. Və yaxud da, tutaq ki, biraz qaldırın belə, Əzizənin velosipedi D olsa, olsun Aytənin velosipedi Y, Minanın velosipedi F. Baxıram ki, ümumilikdə baxın, 6 dənə vəziyyət olur. Sadəcə mən hər dəfə bunu belə çəkərək tapmayacağam. Dostlar, belə olan halda, yəni velosipedlərin dəqiq olaraq kimə verildiyi bilinmədiyi halda biz, dostlar, burada
aranjmandan istifadə edə bilərik. Bunu tapmaq üçün deməli nə eləyəcəyik? Götürəcəyik aranjman 3 dənə velosiped var. Neçə nəfər arasında bölüşür? Elə 3 nəfər arasında bölüşür. 3 nəfər arasında bölüşdürəcəmsə aranjman 3-dən 3-lə tapıram. 3 vur, 2 vur, 1 verəcək bizə 6 qiymətini. Deməli aranjman 3-dən 3-ün. Ümumiyyətlə düsturunu da elə öyrənmiş olaq ki, rahat yadda qalsın. Aranjman 3-dən 3-ü tapmaq üçün hansı düstur, nədən istifadə edirik? Necə tapırıq bunun qiymətini? Düstur bu şəkildə dostlar. N faktorial bölünsün n minus k faktorial şəklində. Yəni 3 faktorial bölünsün 3 minus 3 faktorial. Bu da 3 faktorial qalır sadəcə dostlar. Çünki 3 minus 3 faktorial bizdə yadda saxlayın 0-ın faktorialını verir. 0-ın faktorial da 1-dir. 3 faktorial bölünsün 0 faktorial 6 bölünsün 1 6 qiyməti çıxır. Yəni əslində elə bunun konkret olaraq düsturunu heç aranjmansız yadda saxlayın. Əgər sizdə 3 nəfər var və 3 dənə velosiped var, o velosiped öz aralarında bölüşəcəksə, bu şəkildə bir şey deyirsə və yaxud da məsələn 5 nəfər var, 5 dənə paltar var, aralarında bölüşdürürlər. Onda yadda saxlayın, bunu faktorialını tapacaqsınız. İndi 3 nəfərdir, 3 velosiped var, öz aralarında bölüşdürürlərsə, tapacaqsınız 3 faktorialı. 1 vur, 2 vur, 3. Cavab kimi verəcək 6-nı. Yenə dediyim kimi bu yadınızda qalmasa, sadəcə götürəcəksiniz, sıralama eləyəcəksiniz bayaqki kimi. Məsələn, M-A-E və yaxud da M-E-A olsun E-M-A, E-A-M və yaxud da A-M-E və yaxud da A-E-M. Baxın, 6 dənə hal olur. Biz də zaten nə tapdıq? 6 tapdıq. Cavab kimi 12 olur D variantı. Keçirik 13-ə. Qanuna uyğun müəyyən edin və sual əvəzinə uyğun olan variantı təyin eləmiş olun. İndi dostlar, baxıram ki, bizdə sualda nə istəyir? Ona fikir vermək lazımdır təbii ki, ilk olaraq. Bizdə günəş işarəsinin yerində nə olacaq? Onu istəyir. Günəş işarəsində 3 dənə yerdə görürəm. Deməli, elə bir qiymət qoymalıyam ki, hər üçündən ödənmiş olsun. Ona görə ən sonuncu sütuna baxacağım. Çünki ən sonuncu sütundakı ədədlərin böyüklüyü mənə deyir ki, burada vurma əməli mütləq şəkildə istifadə olunmalıdır. Bax, sağa doğru vursam, 1, 4. 4 eləyir. 4-ü nəyə vuranda 100 eləyir? 25-ə. Deməli, günəşin yerində 25-dir. Yoxlayaq. Günəşin yerində 25 olsa, 2 vur 7, 14. 14-ü 25-ə vuranda həqiqətən 350 eləyir. 6 vur 6, 36. 36-nı 25-ə vuranda 900 eləyir. Deməli, cavab kimi C olacaq. 14. Verilən sözlər cütlüyünə analoji olan variantı tamamlayaq və natamam olan hissəni də bitirək. İndi elmlərdən biri kimi dostlar riyaziyyat verilib. İndi nəşr nümunələrindən biri kimi bizdə burada nə veriləcək? Təbii ki, jurnal veriləcək. Tiraj bir növ o neçə dənə çıxdığını sanki göstərən ifadə kimi başa düşün. Bizim o nəşrdən çıxan jurnalların və s. sayı kimi. Mətbə və redaksiya dostlar bunların dərc olunduğu yerlərdir. Hekayə isə yadda saxlayın, hekayə, povest, roman, bunlar nəsr nümunələrdir. Yəni bunları götürmürsünüz. Cavab kimi qalır jurnal. 15. Verilən sözlər cütlüyünə analoji olanı yenə tamamlayıb tapacaq görək bizim sual işarəsində nə düşmüş olur. Bilirik ki, nisbilik nəzəriyyəsi Einsteynin bir fikridir. Einsteyna aid olan nəzəriyyədir. Təkamül isə bildiyimiz kimi Darwinə aid olan bir nəzəriyyədir. Dostlar, ona görə cavab kimi Y variantını götürürük. Mendeleyevi məncə hamımız tanıyırıq kim olduğunu. Yəni, o səbəbdən onu lap başdan da atmaq mümkündür. Gəlirik 16-ya. Sual əvəzinə uyğun olan variantı təyin edin. Bu tipli suallarda demişdik ki, ən ideal yol götürüb bunlardan hər hansı birini digərin üstünə çəkməkdir. Bu indi sırf düz xətlərdən ibarətdir deyə sağdakını soldakının üstünə çəkirəm. Nöqtəyə əsasən mərkəzdən belə bir xət keçir. Altda bir dənə bütöv belə bir xət olmalıdır. Bir dənə Y hərfinə bənzər hissə burada olacaq. Bir dənə diaqonalda burada bu şəkildə olacaq. İndi bu şəkli burada tamamlasaq. Bilirəm ki, məndə çatışmayan, baxın, bir dənə belə bir yarım dairələr, yəni belə bir göstəri çəkdim. Həmin hissəni baxıram ki, C-də bir qismi yoxdur. Baxıram ki, B-də də bir qismi yoxdur. Fikir versəm, Y-də heç ikisini də çəkməyib. A-da da baxıram, bu qismi çəkməyib. Cavab kimi elə qalır D variantı. Heç tamamlamağa ehtiyac olmadı. Bu arada buradan bu qismi çəkməyi unutmuşam. Bir dənə də bunu çəkirik. İndi əksik olan parçaları çəkməyə çalışsaq. Görürük ki, bizdə bir dənə belə bir xətt çatmır. Həqiqətən baxın, bizdə D-də o xətti verib. Ortada bir dənə bu hissəsi çatmır. Onu verib. Altda düz xətti çatmır. Və bir də belə bir diaqonalı çatmır. Və üstdə də bir dənə bu qism çatmır. Həqiqətən D variantında nə varsa birə-bir o bizim variantımız olacaq. 17.
Qanuna uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı təyin eləmiş olun. Dostlar, burada olan ədədlərə fikir versəm, görürəm ki, hər hansı bir ədədin kvadratı 4, 2-nin kvadratıdır. Baxın, 3 ilə 1-in fərqi 2-dir, kvadratı 4-dür. Baxın, 8 ilə 3-ün fərqi 5-dir, kvadratı 25-dir. 8 ilə 3-ün fərqi 5-dir, 5-in kubu 125-dir. 27 də nəysə kubudur, 64-dür. Deməli, düşünürəm ki, içəridəki də kubu olacaq, fərqin kubu olmalıdır. Yoxlayıram, 7 ilə 3-ün fərqi 4, kvadratı 16, kubu 64. 5 ilə 2-nin fərqi 3, kvadratı 9, kubu 27. İndi 3 ilə 1-in fərqi 2, kvadratı 4, kubu da olmalıdır 8. Deməli, K-nın yerində 8, elin yerində 9. Cavab kimi 17 çıxmalıdır. 18. Qanuna uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı təyin eləmiş olun. M, N, K, L və D natural ədədlərdir. İndi maraqlı suallardan biridir. Biraz çətin gələ bilər ilk başda bizə. Ona görə diqqətli baxacaq. Birinci olaraq bu M-i başa düşməyə çalışaq. M-i necə əldə edə bilər? Dostlar, yadda saxlayın. M burada bölünəndir. Bölünən, bölən qismət. Bir də qalığımız var. Dostlar, biz qisməti bölənə vurub, yəni M vurulsun, K plus 2. Üzərinə qalıq gələndə yadda saxlayın, həmin bu M-in qiymətini əldə eləmiş olacaq. Çünki, baxın, M-i N-ə bölüblər. Bu qiymət alınıb. Çöldə də bu qədər qiyməti qalıq kimi qalıb. O səbəbdən bu şəkildə yazırıq. Eyni məntiqlə D-ni də tapa bilərik. D bərabərdir. Buradan N vurulsun 1 plus K. Bu şəkildə qeyd eləmiş olurum. İndi, baxa görə həqiqətən buradan bir şey çıxara bilirik ya yox. Yoxlamaya çalışsaq, görürük ki, baxın. N vurulsun, bunu açsam, NK plus N deməkdir. İndi bunun qiymətini də açmağa çalışsam, olacaq necə? NK plus 2N, sonra üstə gəlinsin L. Ən yaxşısı bunu bir dənə bu hissədə geniş şəkildə yazaq. Mən bunu yazım, bu hissədə geniş şəkildə sizə elə bir dəfəli o hissəni göstərim. Aha, yazmış oldum ki, daha rahat ola. Baxın, NK plus 2N görürsünüz. Bu həmçin belə deyil ki, NK üstə gəlsin N, üstə gəlsin N. Yəni, mən bunu parçaladım. Niyə? Çünki NK plus N bizə nəyi verir? D-ni verir. Gələrəm bunun yerinə D-ni qoyaram. D-ni qoysam, olacaq D, üstə gəl, burada N qalmışdı, N, üstə gəlsin L minus 1. Baxın, bu qiyməti təyin eləmiş oldum. Deməli, baxın, M-im D plus N plus L minus 1 şəklində olduğunu bildim. Bizdən də N, L, D-ni istəyir. Onca mənfi biri digər tərəfə keçsəm, N bərabərdir. D plus N plus L minus 1-dirsə, mənfi bir digər tərəfə keçəndə müsbətləşir. N plus 1 nəyə bərabər oldu? D, N və L qiymətlərinin cəminə. Deməli, D, N, L-in cəmi M ilə 1-in cəminə bərabər oldu. Cavab kimi 18-ə B variantını qeyd eləmiş oluruq. Keçirik 19-a. Yenə üst-üstə çəkərək bunu sürətli şəkildə həll eləməyə çalışsaq. Baxın, bunu çəkmək daha rahatdır. Gəlir, çəkilir bura. Bir dənə aşağı belə bir xət, bu tərəfdən belə bir xət, bir də diaqonal buradan keçməlidir. İndi bunu burada tamamlayanda görürəm ki, üstə bir dənə bu boyda xət çatmır. Yəni, kənar xətlərdən başqa heç bir şey lazım deyil. Baxın, bura var da, niyə B variantında bir də çəkib ki, atdım. A-da niyə bir də çəkib ki, atdım. Baxın, alt var da, zaten C-də bir də niyə çəkib ki, atdım. D-də də baxın, bu qisim var zaten, niyə bir də çəkib ki, atdım. Qalır cavab kimi Y variantı. Həqiqətən baxın, çatmayan ortada bir dənə belə bir xət var, bir də belə bir diaqonal var. Həqiqətən birə-bir Y variantındakı alınır. 20-yə keçirik. 20 nömrəli sualda qanuna uyğunu müəyyən edib sual əvəzinə uyğun olan variantı təyin edək. Dostlar, fikir versəz, əslində bu sualın özündə sizə bir növ ipucu, köməyi verir. Biz burada hər bir bloka ayrı-ayrı baxacaq. Baxın, burada necə eləyirik? Götürürük 23-ün rəqəmləri cəmi 5, 16-ın rəqəmləri cəmi 7, 55-in rəqəmləri cəmi 10, 30-un rəqəmləri cəmi 3. 13, bu da 12, rəqəmlər cəmi 25 oldu. Yoxlayaq. 12, 5, 4, 4. Toplayanda 8, bu da 17, 25 elədi. 25, 25 elədi, burada 25 olmalıdır. 8, 6, 10, bu da 1. Toplayanda 11, o da 14, 25 elədi. Onda deməli, bunların da rəqəmləri cəmi 25 olmalıdır. 23, 5, 9, 6. Toplayanda 11, o da 9, 20 elədi. 20-ni 25-ə tamamlamaq üçün rəqəmləri cəmi 5 olan ədəd lazımdır. O da bir dənə D variantında özünü göstərir. 20 oldu D variantı. Gəlir 21-ə. Verilən sözlər arasındakı məntiqi əlaqəyə analoji olan variantı təyin edək. Şimal və cənub sözlərini görürük. Dostlar, şimal,
cənub. Belə düşünün. Şimal yarımkürəsi, bir də cənub yarımkürəsi bir-birinə əks sanlaşlardır. Burada da bir-birinə əks sanlaşları başa düşəcək. Və yaxud da belə tutacaq. Şimal yarımkürəsində qış olanda, mən bilirəm ki, cənub yarımkürəsində nə baş verir? Yay fəsli baş verir. Ona görə cavab kimi B variantını götürmüş oluruq. Keçirik 22 nömrəli suala. Qanuna uyğunu müəyyən edib sual əvəzinə uyğun olan variantı təyin edirik. İndi hissə isə baxsaq. Görürük ki, dostlar, baxın. Buradakı bu 3 dənə fiqur. Baxın, bir vahid aşağı düşdü. Sadəcə düşəndə yerləri dəyişdi. İndi deməli bir vahid aşağı düşməlidir, gəlməlidir bura. Bir dəfə də aşağı düşəndə yer çatmır deyə qayıtmalıdır yuxarıya. Deməli aşağıda biz bu 3 fiquru görməliyik. Üstəgəl, kub və o qəribə 8 bucaqlı. A variantına baxın, fərqli bir fiqur var, A-nı atdım. B-də də fərqli fiqurlar var, atdım. C-də istədiyim 3 fiqurun 3-ü də var. D-də də fərqli fiqurlar var, atdım. Y-də də fərqli fiqurlar var, atdım. Qaldı cavab kimi C. Yoxlayıram, baxın. Ortadakı isə, baxın, bir vahid düşüb aşağı olduğu kimi sadəcə öz aralarında yer dəyişib. Bir vahid aşağı düşəndə gəlməlidir ən başa, bir vahid aşağı düşəndə keçməlidir ortaya. Baxıram ki, həqiqətən bizim C variantında o həmin 3 dənə fiqur yerlərini dəyişərək yuxarıya keçib. Və bir də var dostlar, baxın. Ən sonuncu şəkil yer çatmayıb deyə qalxıb yuxarıya, sadəcə öz aralarında yer dəyişib, sonra keçib ortaya, sonra da keçib ən aşağıya. Həqiqətən baxın, bizdə ortada elə istədiyim o 3 fiqurdur. Cavab kimi C variantı tamamilə doğrudur. Keçirik 23-ə. Kubla əlaqəli bir sualdır. Bir qismi buradadır, bir qismi digər tərəfdədir. Burada da ilk yenə yoxlayacağımız bir növ qarşı üst söhbəti və həmçinin şəkillərin bir-birinə münasibəti ola bilər. Şəkillərin bir-birinə münasibəti ilə də hərəkətə keçməyə başlasaq. İlk olaraq qarşı üst söhbətinə baxıram. Y ilə W qarşı üzdür. Yada salaq. Y ilə W qarşı üzdürsə, biz deyirdik ki, qarşı üzlər heç bir zaman eyni anda kubun bağlı vəziyyətində görünə bilməz. A-da isə göstərib. A variantı səhvdir. Sonra qarşı üzlərdən burada kimlər var? Diqqətli baxsaq, N ilə M-dir, qeyd edirəm. Və bir də S ilə də X-dir. Bu şəkildə yazdım. Digər variantlarda da baxıram ki, qarşı üz söhbəti varmı ya yox? Baxıram ki, bizdə N ilə M, S ilə X, Y ilə W. N ilə M, S ilə X, Y ilə W. Fikir versəm, bizdə dostlar Y ilə W-nu yenə bir arada verib. Yəni Y ilə W kubun bağlı vəziyyətinə görə eyni anda görünməməlidirlər. Qarşı üz olduğuna görə. Amma D variantında veriblər. Ona görə onu da atdım. Amma digər variantlarda dostlar bir də baxırıq ki, hər hansı bir atmalıq heç nə yoxdur. Ona görə keçirik ikinci bir hala. Nəyə? Şəkillərin münasibətinə. Baxın. Diqqətlicə baxanda görürəm ki, bizdə Y-nin ayaq hissəsi dostlar. Gəlib hara baxır? Məsələn, 23 nömrəli suala. Y-nin ayaq hissəsi gəlib M-ə baxmalıdır. Özü isə S-lə belə bir qarşılıqda olmalıdır. Yəni, bu özünü qorumalıdır. Y-nin ayaq hissəsi baxıram ki, burada M-ə baxır həqiqətən. Amma necə baxır? Y variantında səhv nədir? Baxın, M gələndə, baxın, bu hissə gəlib yapışacaq bura. Onu yəni bu şəkildə çevirməliyəm. Elə düşünün ki, bir vahid sağa doğru sürüşdürürəm. Onu qatdalayanda bir növ sağa doğru baxın, belə qatdalayanda M gəlib bu vəziyyətdə dayanmalıdır dostlar. Deməli M Y-nin ayaq hissəsi M-i bir növ yandan gəlib kəsməlidir. B variantında olduğu kimi. Baxın B variantı ona görə əslində tamamilə doğrudur. Niyə? M-in üstündə belə Y olanda sol tərəfdə kim olur? S olur. M-in üstündə Y olanda həqiqətən sol tərəfdə kim olur? S olur. B variantı tamamilə doğrudur. Amma Y variantı nə səhvdir? Baxıram ki, M Y-yə Y-M'in ayaq hissəsi M-in düz alt tərəfindən gəlib keçir. Tamamilə səhvdir. Bəs C niyə səhvdir? Ona da baxaq. C-nin səhv olma səbəbi W qatdalayanda gəlib baxın bu hissədə yerləşmiş olacaq. Bax bu hissədə bu şəkildə yerləşir. Və S-dən W yanaşı dayanmalıdır. Amma fikir verirəm ki, C variantında S gəlib W-nu kəsir. Belə bir hal ola bilməz. Ona görə C variantı da səhvdir. Qalır cavab kimi bir dənə B variantı. Keçsəm 24 nömrəli suala. Sual əvəzinə uyğun olan variantı təyin eləmiş olaq. Dostlar, yeni ədəd qoyaraq da təbii ki, bu sualı həll eləmək mümkündür. Amma mənim məsləhətim necə eləməkdir? Baxın, elə ilk iki qiyməti bir-birinə tərəf-tərəfə bölsəz. Üçbucaqlar gedir aşağı baxan üçbucaqlar. 56 ilə də 48-in hər ikisi 8-ə tam bölünür. 8-ə bölünəndə bura 7 qalır, bura 6 qalır. Baxın, bu üçbucaq olur, həmin bu 7. Bu kvadrat da olur 6. Yoxlasaq, baxın. 7-ni nəyə vuranda 56 eləyirik? 8-ə.
7 vur 8 56. 6 nəyə vuranda 48 eləyir 8-ə. Fikir versə aşağı baxan 3 bucaqlar oldu 8. Yoxlayıram. Bu 3 bucaq 7 idi, bu da 6 idi. 7 vur 6 da 42. 7, 8, 6. Cəmləyəndə verəcək bizə 21 qiymət. Yəni bu şəkildə sürətli olaraq tapmış ola bilirsiniz. Və yaxud da bunun yolu başqa nədir? Fikir versəz 3 dənə fərqli qiymət görürsünüz. Götürəcəksiniz bunları alt-alta vuracaqsınız. Onda olacaq 3 bucaqların kvadratı vurulsun. Aşağı baxın 3 bucağın kvadratı vurulsun. Kvadratların kvadratı. Bərabərdir. 56 vur, 48 vur, 42. Elə bu 5 şəkildə qalsın. İndi bunları kök altına salsam, kök altından bu çıxacaq elə tək 3 bucaq. Bu da tək bir 3 bucaq, bu da tək bir 3 bucaq. Bərabərdir dostlar. Bu şəkildə çıxır. Burada nələr çıxacaq? Kök altında 56 7 vur 8-dir. 48 dostlar 6 vur 8-dir. 42 də nədir? 7 vur 6-dır. Baxın 7-lər çıxdı. 8 7-lərdən biri çıxdı, digəri qaldı. 8 çıxdı, bir dənə də 6 çıxdı. Baxın hərəsinə yenə 7 8 6 düşdü. Bayaq tapmışdıq. Sadəcə bu çətin versiyasıdır. Bunu elə düşünə bilirsinizsə, ən yaxşısı digərindən getməyinizdir. Və yaxud da dediyimiz kimi yerinə ədəd qoyaraq tapacaqsınız. 56 nələrini hasildir? 1 vur 56, 2 vur 28, 3 vur 3 nə olmur? 4 vur 14, 7 vur 8. Bunları qoyaraq artıq tapmağa çalışacaqsınız. Məsələn 14 olduğunu düşünsək bunun. 14 bu olacaq 4. 4'ü mən nəyə vuranda 48 eləyir? 12'ye. Baxın bu oldu 14, bu da oldu 12. Görürəm ki alınmır, 42 alınmır. Ona görə gəlirəm, elə 7-nə 8-i qoyuram. Deyirəm ki bu 7 olmalıdır. Niyə? Çünki 42 də 7-yə bölünən ədəddir. Onda bu 6 olur. Həqiqətən 6 vur 8, 48, bu da 8 olur. Yerinə elə ədəd qoyaraq da rahat tapa bilirəm. Və yaxud da bayaq birinci dediyim kimi alt-alta bölmə eləyin ilk ikisində. Oradan da zaten nələrsə tapmış olacaqsınız. Və bu şəkildə cavabımız çıxır 21 qiyməti kimi dostlar. Keçirik 25-ə. Qanuna uyğunu müəyyən edib sual əvəzinə uyğun olan variantı təyin eləmiş olaq. Bu sualda dostlar götürüblər. Bunu çarpaz şəkildə belə bölüblər. Böldükdən sonra baxın. Bu hissəni saat əqrəbi əksi istiqamətində 45 dərəcə döndərib qaldırıb qoyublar yuxarıya. Bu hissəni də saat əqrəbi əksinə 45 dərəcə döndərib düşürüblər aşağıya. Eyni məntiqlə eləyəcək. Yəni eyni şəkildə çarpaz bölürük. Böləndə baxın bu hissəni saat əqrəbi istiqamətində 45 dərəcə əksinə döndərəndə bax bu bir növ belə idisə, belə baxırdısa necə baxmalıdır? Bu formada baxmalıdır. Yəni aşağıda gələcək burada gül formasında burada yerləşmiş olacaq. Bu hissədə dostlar saat əqrəbi istiqamətində 45 dərəcə fırlanıb yuxarıdan bir növ oraya yerləşmiş olacaq. Və bu formada belə bir fiqur əmələ gələcək. Yəni sanki buna bənzər bir halda bir fiqur ortaya çıxacaq. O da C variantını özünü göstərir. Gəlir 26-ya. Hərflərin sırası pozulmuş 5 sözdən 4 arasında məntiqi əlaqə var fərqli sözü göstərin. Publisist, imperialist, komünist, sosialist və kapitalist sözlərini burada görmüş ola bilirik. Sosialist, sosializm cərəyanı, kapitalist, kapitalizm cərəyanının, imperialist, imperializm cərəyanının, komünist, kommunizm cərəyanının bir növ şəxslərindəndir. Publisist isə dostlar, doğru cavab budur, fərqli olan. Bu dostlar bizdə bir növ ictimai, siyasi mətnlər, yazılar yazan şəxslərə deyilir. Yəni ədəbiyyatla əlaqəli bir termindir. Ona görə cavab kimi 26-da A variantı götürmüş oluruq. Gəlir 27-yə. Hansı ildə armud və alma yığımı arasındakı fərq 5970 kiloqram olub? İl baxacaq. Fərqin 5970 kiloqram olduğuna fikir verməliyik. Sadəcə burada həmçinin fikir verəcəyimiz nə olacaq dostlar? Baxın burada sentinerlə, sentiner 1 sentiner yadda saxlayın. 100 kiloqrama bərabərdir. Buradakı ifadələr, yəni sentinerlə, digərləri isə fikir versəz normal elə armudun yığım hissəsi isə kiloqramla göstərilir. Ona görə ora diqqət eləməliyik. 2001-ci ildə burada 30 sentiner, yəni 30 vurur 100, 3000 kiloqram olub. Bizə fərqi 5970 olan lazımdır. Burada isə dostlar elə 60 kiloqram olub. Fərqləri 3060, 3000-dən 60 çıxanda 2940 eləyir. Deməli 2001 deyil. Sonra gələm 2002-də bura 4000 kiloqram olub 40 sentiner. 4000 kiloqram. Digər isə 70 kiloqram olub dostlar.
Fərqləri 3930 olub. 2002 də deyil. 2003-də baxın bura 50 kiloqram olub. Digər tərəf 2003-də 3000 kiloqram olub. 3000 çıxılsın 50, 2950 edir. 2003 də deyil. 2004-də bura olub 50 sentner, yəni 5000 kiloqram. Digər də 2004-də olub 50 kiloqram. Fərqləri 4950 eləyir. 2004-də deyil. 2005-də bizim alma olub 5000 kiloqram. Armud olub 60. Yəni fərqləri eləyəcək 4940. 2006-da isə artıq alma olub 60 sentner, yəni 6000 kiloqram. Armud isə olub 30 kiloqram. Fərqləri baxıram ki, həqiqətən 5970 eləyir. Deməli, cavab 2006-cı ildir, C variantı. 2007-də də 2000 bu, 40 bu. Fərq 1960 eləyir. Keçir 28-ə. Qanuna uyğunluğu müəyyən edib və doğru variantı təyin eləyək. 3 dənə S baxıram ki, PK-dır. SSK-da P verilir. Baxın, burada rahat biz çarpaz toplamaqla da hərəkət edə bilərik və yaxud da dostlar, əvəz etmə də edə bilərik. Əvəz etmə necə? Baxın, bir dənə P-nin qiyməti SSK-dır. Gələrəm buradakı P-nin yerinə həmin o SSK-nı yerləşdirərəm. Bax, 2 dənə S, buradakı ikisini apardı. Gəldi, nə qaldı? Bir dənə S bərabərdir 2 dənə K-ya. Elə cavab kimi avtomatik nə çıxdı? Y variantı çıxmış oldu. Bəs çarpaz toplasam necə olacaqdı? Çarpaz toplayanda bura gəlir bura, P-ni apardım bura. Bu da gəlir bu tərəfə, SSK-nı da apardım bura. P apardı bu P-ni, SS-lər apardı buradakı SS-i. Yenə baxın, bir dənə S, 2 dənə K-ya bərabər oldu. 29. Qanuna uyğunluğu müəyyən edib və sual əvəzinə uyğun olan variantı təyin edək. Baxıram ki, bizim bu domino daşlarla əlaqəli olan hissədə yuxarıdakı qiymətlər 3, 4, 5, 1 vaid, 1 vaid artır. Deməli, bura neçə olmalıdır? 6. Aşağıdakılar da 1, 2, 3, bura nə olmalıdır? 4 olmalıdır. Cavab oldu A variantı. 29-dan sonra keçirik 30-a. 30-da deyir ki, bir şirkətin işçiləri digər şirkətin işçiləri ilə dostluq etmirlər. Hər bir şirkətin işçiləri öz aralarında bir-biri ilə dostluq edirlər. İndi deməli 2 dənə şirkət var. 2 fərqli şirkət var. Ona görə bura birinci qrup, burada ikinci qrup yazıram. Hər bir şirkətin işçiləri öz aralarında bir-biri ilə dostluq edirlər. Deməli, Faiqlə Natiq dostdurlar. Elə düşün ki, Faiqlə Natiq buradadılar. Yunis'in bir dostu var. Yunis'in bir dostu varsa Yunis'i buraya yaza bilmərəm. Çünki burada 2 dost olmuş olur. Ona görə deməli Yunis məcburi oldu ikinci qrupda. Səfərlə İlqar dost deyirlər. Deməli Səfərlə İlqar dost deyilsə eyni anda ola bilməz. Çünki bizdə hər bir işçilər öz aralarında dostluq edirlər deyir. Rəsulla Yunis dost deyirlər. Rəsulla Yunis dost deyilsə Rəsulu buraya yaza bilmərəm. Gəlir Rəsul bura. Natiqlə İlqar dostdular. Natiq buradadır deyə İlqar gəlir bura. İndi İlqar buradadırsa bilirəm ki, İlqarla Səfər eyni anda ola bilməz. Deməli Səfər düşür digər tərəfə. İndi Faiqin şirkətdə neçə dostu var? Faiq özü saymırsız. Faiqdən yanaşı burada neçə nəfər var? 3 nəfər var. Deməli Faiqin 3 dənə dostu var. Keçirik 31 nömrəli suala. Zəmbillərdə müxtəlif sayda 5, 6, 12, 14, 23 və 29 yumurta var. Bəzi zəmbillərdəki yumurtalar toyuq, digərlərindəkilər isə qaz yumurtaları idi. Zəmbillərdən biri satıldıqdan sonra toyuq yumurtalarının sayı qaz yumurtalarının sayından 2 dəfə çox oldu. Hansı zəmbil satılmış oldu? Burada dostlar situasiyanı yoxlaya-yoxlaya hərəkət eləmiş olacaq ki, cavabımıza çatmış olaq. İndi dostlar, deməli, satıldıqdan sonra deyir ki, zəmbillərdən biri satıldıqdan sonra toyuq yumurtaların sayı qaz yumurtaların sayına 2 dəfə çox oldu. Yəni toyuq bərabər oldu 2 dənə qaz yumurtasına. Elə düşünün. İndi və burada bu cümlədən başa düşmək olur ki, bəzi zəmbillərdəki yumurtalar toyuq, digərlərində isə qaz yumurtaları idi. Hər zəmbildə bir tipdən yumurta var. İndi elə düşünsək ki, 5 satılsa. 5 satılsa dostlar, 6, 12, 14, 23, 29. Bunların cəmi 3-ə bölünən ədəd olmalıdır. Niyə? Çünki baxın, qalanlarının qiymətində, qalan yumurtaların sayında toyuq yumurtalarının sayı qaz yumurtalarının sayına 2 dəfə çox olmalıdır. Yəni bir növ həmin bu toyuq üstə gəl qaz, toyuğun yenə 2 qaz qoysam. 2 qaz üstə gəlsin qaz. Bərabər olur 3 qaza. Qalan yumurtaların sayı qaz yumurtaların bir növ 3 mislinə bərabər olmuş olur. 3G-yə bərabər olmalıdır. İndi baxıram 6, 12, 18 eləyir. Bu da 14. Eləyir 22, 32. Bu da 23, 55. O da 29, 84. Ödəyir. 3-ə bölünən ədəddir. 84'dür. İndi 84 bərabərdir 3 dənə G-yə. G buradan qaz yumurtaların sayı 28 olmalıdır. Onda toyuq yumurtaların sayı da 56'dır. 2 mislidir. İndi baxıram ki, qalan ədədlərdən mən 28 və 56 yarada bilirəmmi? Fikir verəm ki, istəsəm də yarada bilmirəm. 26 yarada bilirəm.
29 var, amma istəsəm də 28 və 56-nı ayrıcıqda yarada bilmirəm. Deməli, 5 dənəli yumurta satıla bilməz. 12 dənəli yumurtanı ümumiyyətlə satmamaq lazımdır, həmçinin 6 dənəlidir. Səbəb nədir? 12 dənəli yumurtanı satsam, bu dəfə, bunu satsam, cəm demişdik ki, 3-ə bölünə də olmalı. 3 qaza bərabərdir bir növ. 5, 6, 11, o da 14, 25, 23 ilə toplayanda 48, o da 29, 77 verir. 3-ə bölünmür. Deməli, 12 dənəli yumurta satıla bilməz. Eyni şey 6 dənəli yumurtaya da aiddir. 6 dənəli yumurtanı mən satsam, bir növ məndə 3-ə bölünməyən ədəd olacaq. Baxın, 5, 12, 17, o da 14, 31, o da 23, verəcək 54, o da 29, 83. Bu da səhvdir. Qalır cavab kimi ya 14 ya da 29-u satmaq. 14-ü satsaq. 5, 6, 11, bu da 29, 40, bu da 12, 52, 23, 75. 75 bərabər oldu 3 qaza. Qaz yumurtaların sayı deməli oldu 25. Qaz yumurtaların sayı 25 isə deməli toyuq da olmalıdır 50. Amma qalan ədədlərdən baxıram ki, 25 yarada bilmirəm, 50 yarada bilmirəm. Deməli 14 də satıla bilmir. Cavab kimi qalırdı. İndi D niyə də ona baxaq təbii ki. 29-u satsaq 23, 14, 37, bu da 11, 48, o da 12, 60 qiymətini verir. Deməli qaz yumurtaların sayı 20 olmalıdır. Bu məntiqlə. Qaz 20 isə toyuqda 40-dır. Həqiqətən mən 20 də yarada bilirəm, 40 da yarada bilirəm. Baxın 14 ilə 6 verəcək bizə 20-ni. Və bunlar olar qaz yumurtaları. 5, 12 və 23-ü də toplasam 40 verir. Həqiqətən bu şəkildə yaratmaq mümkündür. Cavab kimi 31-ə D düşür. 32-yə gəldik. Qanun uyğunu müəyyən edib sual əvəzinə uyğun olan variantı təyin eləmiş olaq. İndi dostlar baxıram ki, buradakı 3 bucaq 1 vay saat əqəb istiqamətində getdi, gəldi bura, sonra keçdi bura. 1 vayda gedəndə keçməlidir sola. Sol tərəfdə 3 bucaq yoxdur, A və D-dir. Gəlirəm. Burada kvadrata baxsam 1 vay düşdü aşağı, gəldi bura, sonra qalxdı təzədən yuxarı, yenə düşməlidir aşağı, gəlməlidir aşağı hissədə olmalıdır. B variantı da getdi. Dairəyə baxıram, 1 vay saat əqəbi əksinə getdi, sola keçdi, sonra aşağı gəldi, sonra da sağ tərəfə keçməlidir. C-də sağda deyil, amma Y-də sağdadır. Cavab oldu Y variantı. 33 nömrəli sual. 50-yə qədər olan natural ədədlərin neçəsinin yazılışında 4 rəqəmindən istifadə olunur. Baxın, 50-yə qədər olan natural ədədlərin neçəsinin yazılışı deyir. Biz bilirik ki, 50-yə qədər olan ədədlərdən 4 olanlar. 4, 14, 24, 34, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48 və 49-dur. Neçə dənə ədədin yazılışında 4-dən istifadə olunur? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 dənə. Deməli, 33-ün cavabı oldu C. 34-ə gəldik. Yenə anaqramdır, sözləri düzəldək. Karnaval sözü, Litvalı, Alman, Gürcün və Ukraynalı. Baxıram ki, Gürcü, Ukraynalı, Litvalı və Alman bizdə xalqlardır. Hər hansı bir ölkənin bir növ şəxslərindəndir, oradakı şəxslərdəndir. Karnaval isə dostlar uyğun deyil. Cavab kimi ona görə burada A variantını götürmüş oluruq. Gəlirik 35 nömrəli suala. Qanuna uyğunu müəyyən edib sual əvəzinə uyğun olan variantı təyin edək. İndi baxıram ki, burada bir dənə rəngi hissə var, burada 3 dənə, burada 3 dənə. Bu hissədə də 9. Necə ola bilər? Yan-yana sanki bunu vurar. 1 vur, 3 vur, 3, 9. Yoxlayaq. 4-dür, 2-dir, 1-dir. Vuranda 8 eləməlidir. Həqiqətən burada 8 dənə var. İndi 2 burada var, 2 burada var. Burada 12 var. Deməli, burada 3 olmalıdır ki, 2 vur, 3 vur, 2 neçə eləsin? 12 eləsin. Yoxlayaq. Aşağı düşəndə də toplayır. 1 üstə gəl, 4 üstə gəl, 2, 7 dənə var. 3 üstə gəl, 2 üstə gəl, 3, 8 dənə var. 3 üstə gəl, 1 üstə gəl, 2, aşağıda 6 dənə var. Deməli, aşağı gələndə toplayır, sağa gedəndə isə vurur. Deməli, bu hissədə 3 dənə rəngli olmalıdır. 3 dənə rəngi olanda B variantıdır. Keçirik 36-ya. 6 qatar P, L, K, M, N, S müxtəlif saatlarda stansiyadan çıxacaqlar. Bu hissədə qeyd edəcəm. Məlumdur ki, deməli, L və M qatarları stansiyadan S-dən sonra çıxmayacaq. S-dən sonra çıxmırlarsa, S-dən əvvəl çıxırlar. Onda deməli, elə düşünün ki, bizdə ardıcılıq bu şəkildə olsun. Bizim S-dən əvvəl çıxacaq. Həmin bu bizim N və M qatarları. L və daha doğrusu L və M qatarları. Burada qeyd edirəm. L və M qatarları. Bu şəkildə qeyd elədim. N qatarı M və K-dan əvvəl çıxmayacaq. M və K-dan əvvəl çıxmırsa, M və K-dan sonra çıxmaq deməkdir. Deməli, M və K-dan sonra çıxacaq bizim N. Bu şəkildə olmalıdır.
S qatarı N-dən sonra P-dən əvvəl çıxacaq. Deməli, bu bizim S qatarıdır. N-dən sonra çıxacaq. P-dən isə əvvəl çıxmış olacaq. Deyir, S qatarı stansiyadan saat neçədə çıxacaq? İndi dostlar, biz S-i elə yerə verməliyik ki, buradakı şərtlər ödəsin. Biz bilirik ki, N-imiz də bizim N-də. M və K-dan əvvəl çıxmır, sonra çıxır. Deməli, N-dən əvvəl mütləq şəkildə həm M var, həm də K olmalıdır. Fikir verirsiniz, S-dən əvvəl artıq 3 dənə qatar çıxmalıdır mütləq şəkildə ən azı. Həmçinin S-dən əvvəl, baxın, birinci cümlədən demişdi, L və M qatarları stansiyadan S-dən sonra çıxmayacaq. Deməli, S-dən əvvəl çıxırlar. L də S-dən əvvəl çıxır. L də S-dən əvvəl çıxırsa, baxın, S-dən əvvəl fikir versəz, N çıxdı, K çıxdı, M çıxdı, L çıxdı. S-dən sonra da kim çıxdı? P çıxdı. Deməli, S bu məntiqlə saat 11:00-da çıxmalıdır. Niyə? S saat 11:00-da çıxsa, P S-dən sonra çıxacaq. Zaten son cümlədən başa düşdük. S-dən əvvəl çıxanların sayı 4 dənə olmalıdır. L, M, K və N. Həqiqətən o 4 saatı da uyğun gəlmiş olur. Deməli, cavab kimi dostlar, S 11:00-da 36B variantı çıxmış olur. 37. Sutkanın qalan hissəsi keçən hissəsindən 2 dəfə çoxdursa. İndi saat neçədir? Sutkamız 24 saatlıqdır. Və bilirik ki, saat 00-dan etibarən başlamış olur. 00:00-dan o birinin bir növ 24:00 kimi düşünək və yaxud da növbəti günün 00:00 kimi. Yəni dostlar, 24 saat var. İndi bu hissədə ümumilikdə 24 saat varsa, bizim 24 saatımız bərabərdir. Deyir ki, sutkanın qalan hissəsi keçən hissəsinə 2 dəfə çoxdur. Elə düşünün ki, bu sutkanı göstərən əqrəb olsun, ifadə olsun. Başlanğıc bura olsun, A. Bura isə bitiş B olsun. Bunlar arasındakı fərq 24-dür. Düzdür? Baxın, keçən hissə bura olsun, qalan hissə də bura olsun. Deyir ki, qalan hissəsi keçən hissəsinə 2 dəfə çoxdur. Yəni, keçən x isə qalan hissəsi 2x olsun. Onda 24 bərabər x plus 2x, 3x-ə x neçə eləməlidir? 8 eləməlidir. Deməli, keçən hissə 8 saat olmalıdır. İndi saat neçədir? Yəni, keçən hissə ya qədər olan hissəni soruşur bizdə. Deməli, 00-dan başlayır, 8 saat sonra keçibsə, bura 08:00 olmalıdır. Niyə? Qalan çünki günün bitməsinə də 16 saat qalsın deyə. Deməli, cavab kimi C variantı olacaq. Keçəcək 38-ə. Qanuna uyğunu müəyyən edib sual əvəzinə uyğun gələn olan variantı təyin edirik. Dostlar, baxın, fikir versəz S, H, F, H, F, S və F, S, H. Bunlar üçü birdir. Fikir versəz M, N, C, N, C, M və C, M, N. Sadəcə hərflərin yeri dəyişirdi. İndi K, D, V-dirsə, D, V, K-dırsa, burada da bu 3 hərfdən ibarət olmalıdır. Yəni, D-la Y-ni atacaq. Bəs necə olacaq? Baxın, M burada birinci idi, burada üçüncü idi, burada ikinci idi. Yəni, hər dəfə yeri dəyişib. İndi K burada birincisə, burada üçüncüsə, burada ikinci, ortada olmalıdır. D burada ikincidir, burada birincidirsə, aşağıda üçüncü olmalıdır. V burada 3, burada 2-dirsə, burada 1 olmalıdır. VKD, yəni C variantı olacaq. 39. Qanuna uyğun müəyyən edin və sual əvəzinə uyğun olan cavabı təyin eləmiş olun. Baxa görək, burada da ağ və qara söhbətidir ya yox. Yoxlamaq lazımdır təbii ki, və o şəkildə doğruluğunu tapmış olacaq. Qara ilə ağı toplayanda qırmızını ifadə eləyək. Qara ilə ağı toplayanda qara əmələ gəlib. Yoxlayacam, qara ilə ağ qaranı verib. Baxıram ki, fikir versəm, harada baxa bilərəm qara ilə ağa? Qara ilə ağ, burada da qaranı verib. Yoxladım, həqiqətən orada da eyni cür oldu. Qara ilə ağ, buranda qara verib. Deməli, qara ilə ağın cəmi qaradır. İndi ağ ilə qara baxıram, ağı verib. Yazıram, ağ plus qara bərabərdir ağ. Yoxlamaq üçün. Ağ buradadır, qara buradadır. Ağ ilə qara həqiqətən ağı verib. Deməli, həqiqətən toplama olacaq. İndi kimlər qalıb? Qara ilə qara, bir də ağ ilə ağ. Qara ilə qaranı toplamağa çalışsaq. Qara ilə qara bizə ağı verib. Yoxlamaq üçün qara ilə qara həqiqətən ağı verir. Qaldı bir dənə ağ ilə ağı toplamaq. Ağ ilə ağ verib bizə qaranı. Deməli, bu cəmi indi tətbiq elə aşağıya. İndi ağla ağ nə verməlidir? Qara verməlidir. Deməli, birincisi qara olmalıdır. Y-ni atdım, C-ni atdım. Qara ilə ağ bizdə qaranı verir. Deməli, ikincisi də qara olmalıdır. D da ağdır. Ağla qara ağ rəngi verməlidir. Ağla qara ağ rəngi verməlidir. Buradan görürük. Hər ikisində eynidir. Burada da ağla qara ağ rəngi verməlidir. Hər ikisində eynidir. Gəlin fərqli olan hissəyə. Bunda ağdır, bunda qaradır. Qara ilə
ağ nə rəng verirdi? Qara rəng verirdi. Baxıram ki, A-da ağ qalıb. Səhvdir. B doğru cavab oldu. Keçirik növbəti suala. 40 nömrəli sual olmalıdır. Qanuna uyğun olmayan idi və sual əvəzinə uyğun olan variantı təyin eləmiş olun. Baxaq görək. Burada hansı məntiqlə hərəkət etdi? Baxıram ki, 6, 12. Toplayanda 18 verir. 12, 9. Toplayanda 21 verir. 9, 10. Toplayanda 19 verir. Yoxlayaq. 21 ilə 19 40'ı verir. 18 ilə 21 39'u verir. Yəni, burada görürəm ki, sadə toplamadır. 79 ilə də 85 verəcək bizə 164'dür. Cavab oldu. 40'da B variantı. 41. P, Q, L, M, N hərfləri cədvəldəki kimi kodlaşdırılır. Bu koda uyğun hansı sözümüz var? İndi dostlar, kod baxıram ki, 3 bucaq və dairə ilə başlayır. 3 bucaq və dairə ilə başlayan bir M-dir, bir də P-dir. Zaten variantlar da odur. Ən çox M-dir deyə M-lə başlayacağım yoxlamağa. Həmçinin səhv düzlə də hərəkət eləməyə bacarıq deyə. Məsələn, M-lə başlasaq, buranı M götürsək. 2 dənə dalbadal 3 bucaq görürük. M-dən sonra P gələ bilməz. Çünki P gəlsə, P bu şəkildə başlayır. 3 bucaq dairə. Deməli, D səhvdir. M-dən sonra N götürüblər. 3 bucaqlardan birini veriblər N-ə. İndi N-dən sonra bu hissəni M kimi düşünsək, A variantı doğru gedir. Amma baxın, o hissəni 4 dənə, sonraki 4 dənə P kimi düşünə bilmərik. B variantda kimi. Çünki P'də 3 üçbucaq bir dairədir. Burada 2 üçbucaq 2 dairə var. Görək A doğru olur ya yox indi. A'da kimi gəlsək M gəlməlidir sonra. M-dən sonra kim gəlməlidir? Q gəlməlidir. Həqiqətən baxın Q gəlir. Q-dən sonra da L yazıb. L baxıram 2 dairədir. Amma bizdə burada 1 dairə çöldə qalıb. Deməli A variantda səhvdir. M-lə başlayanda ilişmiş oluruq. Gəlirəm ona görə Y və D-lə yoxlamağa. P ilə başlayırıq. P ilə başlasa bu ilk hissə getdi P-yə. P-dən sonra hər ikisində L gəlir. 2 dənə dairə üçün. L-dən sonra baxın bu hissəni biz C-dəki kimi M-ə versək əgər P, L, M. Baxın bir dənə dairə qalır. O dairə də burada heç kəsindən şifrələnə bilmir. Amma mən gəlib bu 3 bucağı sadəcə N-ə versəm, baxın. Bu hissə yenə L-ə qalır. P, L, N, L şəklində Y variantı əmələ gəlir. Keçirik 42. Şəkildəki kubun açılışına müvafiq olan variantı təyin edin. İndi diqqətlicə baxsaq, gəlin burada variant izləyək. T'nin ayaq hissəsinə F-in başı baxmalıdır. A-nın da ayaq hissəsi F-in qarnından keçməlidir. Amma baxıram ki, A-nın ayaq hissəsi F-in təpəsindən keçir. Bir səhvdir. Amma məsələn, burada A-nın ayaq hissəsi F-in qarnından keçir. Hətta F-i bura gətirsəm, sürüşdürsəm. Bax, bu tərəf, dostlar, oturacaq bu formada bura. Gəlib keçəcək bura. Həqiqətən tamamilə doğru olur. Və yoxlasaq, A-nın üstündə T olanda solda F olmalıdır. A-nın üstündə T olanda solda F olur. Yəni 2 tamamilə doğrudur. 2-də problem yoxdur. İndi 3-də, baxın, T ilə F-in vəziyyəti 3-də problemli deyil. Gəlirəm, bax, bu tərəf bizdə oturmalıdır, baxın, bu hissə oturmalıdır bu hissədə. Oturanda A bu vəziyyətə gəlir. Bu hissə oturmalıdır bura. A-nın ayaq hissəsi baxdı 2 və sonra F-in həmin hissəsinə. Həqiqətən gəlirəm, tam istədiyim kimi görünür. Və F-in üstündə T olanda sağda kim olmalıdır? A olmalıdır. Həqiqətən 3-də F-in üstündə T olanda sağında kim olur? A olur. Deməli 3 də tamamilə doğrudur. 3-də də problem yoxdur. Gəlirəm növbətiyə. İndi həmin bizim 4-də. Bu kubu indi burada çəkəcəm ki, rahat həll eləmiş olaq. Kub belə idi. T, burada da F, burada da A. İndi baxıram ki 4-də. Mən F-i gətirib buraya kəsib qoysam, kəsəndə bax bu tərəf gəlib olduğu kimi oturmalıdır bura. F baxın ayaq hissədən gəlib birləşəcək T-yə. Ayaq-ayağa toqquşacaq. Amma bizdə elə deyil. F-in başı T-nin ayaq hissəsinə dəyir. Deməli 4 tamamilə səhvdir. Və gəlirəm 5-ə. 5-ci sualda da 5-ci hissədədir. Baxın bu tərəf gəlib yapışacaq bura. Fikir versəz, F-i oraya yapışdırsam, F-in baş hissəsi bir növ gələcək T-nin ayaq hissəsinə dəyəcək. Və həqiqətən baxın, əgər F-in üstündə T olsa sağda olmalıdır. Sağ tərəfdən baxanda və yaxud da özünüz çevirib baxın. F-in üstündə T olanda sağ tərəfində həqiqətən A-nı görəcək. Deməli 2, 3, 5 cavab oldu A variantı. Keçirik 43 nömrəli suala. Hansı bir ədədi başqa bir ədədlə əvəz etsək, ədədlər müəyyən qanuna uyğunluğa görə düzülmüş olar. 19 verib, 20 verib, 14 verib, 18 verib, 11 verib, 16 verib, 8 və 14. Baxaq görək, burada hansı məntiqlə hərəkət eləməliyik? İndi ağlımıza gələn yollardan fikir versək,
Deyə bilərik ki, baxın, bunlar cüt ədədlərdir. 20, 18, 16, 14. 2 azalır. Digərlərinə baxanda 8, 3 sayda artdı 11, 3 sayda artdı 14. Burada da düşünür ki, 3 sayda artmalıdır. Bura əslində 17 olmalıydı. Ona görə 43-də A variantı düşünmüş olacaq. 44-də M, N, P, Q, R, S və T adlı şəxslər A-nın anası, xalası, qardaşı, bacısı, arvadı və atası və qızıdır. Dostlar, deməli, A-nın qohum qardaşıdır. Həmin bizim M-dir, N-dir, P-dir, Q-dir, R-dir, S-dir, T-dir. M, N, P, Q, R, S və T. A-nın qohumlarıdır. Ana, xala, qardaş, bacı, arvad, ata və qız. 7 nəfərlər, 7-si də buradadır. P ilə Q eyni cinsin nümayəndələrdir. Yəni P qadındırsa Q da qadındır, P kişidirsə Q da kişidir. M ilə N müxtəlif cinsin nümayəndəsidir. M kişidirsə N qadındır, M qadındırsa N kişidir. S M-dən öncə anadan olub. Yəni S M-dən yaşca böyükdür. Bunu qeyd edirəm. Q A-nın anası deyil. Deməli Q ana deyil. Qeyd edirəm burada. Ana deyil. Q ana deyil. A-nın arvadı öz həmyaşıdıdır. Deməli A yoldaşı ilə həmyaşıddır. Və deyir ki, M ilə Q bacıdırlar. İndi qohumlardan baxıram ki, bir-birinə bacı olan yalnız 2 nəfərdir. Ana və xaladır. Deməli M və Q ana və xaladır. Və mən bilirəm ki, Q ana ola bilməz. Ona görə Q-yə qalır xala. M də olur o səbəbdən ana şəklində. İndi M anadırsa, M-in ana olduğunu bildimsə, dostlar, həmçinin burada bir cümlə var idi. S M-dən öncə anadan olub. Qalan qohumlardan anadan öncə doğula bilən ya xalaydı, xala Q-dür. Ona görə S ola bilməz. Bir də kim var? Ata var. Deməli, S olacaq dostlar, ata. Və deyir ki, M ilə N fərqli cinsdəndir. Dostlar, M qadındır deyə N kişi olmalıdır. Qalanlardan kişi, baxıram ki, bir dənə kimdir? Qardaşdır. Deməli, N də qardaş olmalıdır. N-i də qeyd elədim qardaşa. Amma baxın dostlar, digərləri barəsində hər hansı bir anlayışım yoxdur. Amma bir bilirəm ki, qalanların üçü də xanımdır. Bacı, arvad, qız hamısı xanımdır. Deməli, P, R, T hamısı xanımdır. P-sin qızıdır deyə bilərəmmi? Dəqiq deyə bilmərəm. Çünki P bacısı da ola bilər, arvadı da ola bilər, qızı da ola bilər. Mütləq doğru istəyir. Ona görə A-nı atıram. 44-də B-də deyir, R A-nın bacısı deyil. R A-nın bacısı da ola bilər, olmaya da bilər. Mütləq doğru deyil. C. T A-nın həyat yoldaşıdır. T A-nın həyat yoldaşı deyə bilmərəm. Çünki qalanlardan T ya bacı, ya arvad, ya qız ola bilər. Y-də də deyir, P A-nın qızıdır. Yenə bunu dəqiqləşdirə bilmərik. Amma deyir, N və R müxtəlif cinsin nümayəndəsidir. Bəli, N qardaşdır. R də, P də, T də dedik ki, xanımlardan biridir, qadındır. Deməli, mütləq doğrudur. Cavab oldu 44-də D variantı. Keçirik 45-ə. Azərbaycanın iqtisadi inkişafı mövzusunda təşkil olmuş dəyirmi masa arxasında Yusif, Telman, İskəndər, Kənan və Valeh əyləşiblər. Onlar Azərbaycanın müxtəlif şəhərlərini Mingəçevir, Quba, Sumqayıt, Şəki və Şəmkir və Bakını təmsil edirlər. İndi dostlar, burada fikir verirəm ki, bir dəyirmi masa var. Bu elə düşünün ki, bir masadır. Və bu masa ətrafında 5 nəfər əyləşib. İndi biz də buradan bunu müəyyənləşdirməyə çalışacağıq. Deyir ki, Mingəçevirin nümayəndəsi Bakının nümayəndəsi ilə Valehin arasında əyləşib. İndi dostlar, əslində bu cümlələrdən bunu yerləşdirərək də tapa bilərsiniz və yaxud da belə də tapa bilərsiniz. Valeh bu cümlədən başa düşüldü ki, nə Mingəçevirin nümayəndəsi, nə də Bakının. Niyə? Mingəçevirin nümayəndəsi Bakının nümayəndəsi ilə Valehin arasında əyləşib. Deməli, Valeh fərqli bir şəxsdir. Mingəçevir nümayəndəsi kimdirsə, burada Mingəçevir Bakı ilə Valehin arasında yerləşir. Baxın, Valeh ikisinə də uyğun gəlmir. Deməli, Valeh nə Mingəçevirlidir, nə də Bakılıdır. Bir növ bu şəkildə üstlərindən xətt çəkdim. Sumqayıtın nümayəndəsi Yusiflə Telmanın arasında oturub. Deməli, Sumqayıt da Yusiflə Telmanın arasında oturub. Deməli, nə Yusif, nə də Telman Sumqayıtdandır. Bunu buradan qeyd edə bilərik. Ona görə baxın, Yusif və Telman ikisi də Sumqayıtdan deyil. Qeyd eləyə bilərəm burada. Sonra deyir ki, onların Yusiflə Telmanın arasında oturmuşdu. Onların qarşısında əyləşənlər isə Şəmkirin nümayəndəsi və İskəndər idi. Deməli dostlar, Sumqayıtdan olmayanlardan biri də İskəndərdir. Nə Yusif oldu, nə Telman oldu, nə də İskəndər. Fikir versəz, bunlar artıq üçü də Sumqayıtdan deyil. Çünki deyir ki, Sumqayıtın nümayəndəsi Yusiflə Telmanın arasında oturmuşdu. Onların qarşısında əyləşənlər isə Şəmkirin nümayəndəsi və İskəndər idi. Və qarşısındadırsa, deməli, arasındakı qarşısında ola bilməz axı. Deməli, Yusiflə Telman, bir də İskəndər, üçü də Sumqayıtdan deyil. Sumqayıtdan qalır ya Valeh, ya da ki, Kənan. İndi, dostlar, baxıram ki, bu məntiqlə
bu hissədən Sumqayıta Yusif, Telman və İskəndər getdi. Sonra deyir ki, baxıram cümlənin növbətisində Şəmkirin nümayəndəsi və İskəndər idi. Deməli, İskəndər həmçinin Şəmkirin nümayəndəsi deyil. Onları da qeyd eləmiş olaq. İndi buna görə İskəndəri əslində bir növ bu şəkildə də yaza bilərik. İskəndər bizdə qeyd eləyə bilərəm. Hətta ən yaxşısı dostlar. Götürək bunu bir dənə yaxşıca cədvəldə quraq. Word-də ataq, rahat sistemli şəkildə yazaq. Burada çünki yerdə dardır, rahat yaza bilməyəcəyik. Ən sadəsi dostlar. Baxın, gəlirəm yeni cümlələrə bir-bir baxmağa. Mingəçevir nümayəndəsi Bakının nümayəndəsi ilə Valehin arasında əyləşmişdi. Biz nə dedik? Valeh deməli nə? Mingəçevirlidir. Qeyd elədim bura. Mingəçevirli. Nə də? Bakılıdır. Baxın, bu şəkildə bax, bunları qeyd eləmiş oldum. Valehə aid olmayanlar. Sonra deyir, Sumqayıtın nümayəndəsi Yusiflə Telmanın arasında oturmuşdu. Deməli, bu məntiqlə bizim Telman həmçinin Yusif Sumqayıtdan deyirlər. Və deyir ki, onların qarşısında da, məsələn, Yusif, Telman, bu da Sumqayıt. Qarşı tərəf aradır, bu biri tərəfdir. Onların qarşısında da deyir ki, Şəmkir nümayəndəsi və İskəndər idi. Deməli, Telmanla Yusif həmçinin Şəmkirli də deyirlər. Bu şəkildə Şəmkir də yazıram, üstlərinə xətt çəkirəm. Və bu məntiqlə əslində, deməli, Sumqayıtın nümayəndələrindən biri də İskəndər ola bilməz. Niyə? Çünki bunların qarşısında oturub deyirsə, İskəndər də Sumqayıtdan ola bilmir. Qeyd elədim, burada Sumqayıt. Fikir versə, Sumqayıtdan ya Kənan ola bilər, ya Vali. Sonra deyir ki, Kənan Sumqayıtın, Yusif isə Mingəçevir və Bakının nümayəndəsi deyil. Yusif Mingəçevir və Bakının nümayəndəsi də deyil. Mingəçevir və Bakının nümayəndəsi də deyil. Dostlar, Yusif, Sumqayıt, Şəmkir, Mingəçevir və Bakı olmursa, Yusifə bir dənə nə qalacaq? Təbii ki, buradan Quba qalmış olur. Deməli, biz Yusif tapdıq Qubalı olduğunu. Yusif oldu Qubalı. Həmçinin burada cümlədə nə deyir? Kənan Sumqayıtın nümayəndəsi deyil. Kənan Sumqayıtdan da deyilsə, baxın, Sumqayıtdan Kənan olmadı. İskəndər olmadı. Telman olmadı. Yusif olmadı. Deməli, Valeh oldu Sumqayıtdan. Valehə yazdım Sumqayıt. Baxın, Valeh tapdım Sumqayıt. Valeh tapdıq, Sumqayıtı tapdıq. Qubanı tapdıq və Qubadan da Yusifin olduğunu tapdıq. Sonra deyir ki, dostlar, Bakının nümayəndəsi Telmanla həmfikirdir. Deməli, Telman da Bakılı ola bilməz. Telmanın üzərində Bakıdan da xətt çəkdim. İndi Telman Bakıdan ola bilmirsə və Şəmkirdən də ola bilmirsə, kim qalır Telmana? Mingəçevir. Deməli, Telman Mingəçevirimliymiş, dostlar. Mingəçevir və Telmanın üzərindən də xətt çəkdim. Qalır İskəndər və Kənan. İskəndər və Kənan da əslində tapılmış ola biləcək. Niyə? İkisi də Sumqayıtdan deyil və İskəndəri bir dəmiz Şəmkirli olmadığını bilməliyik. Niyə? Yusif ilə Telman arasında oturmuşdu. Onların qarşısına əyləşənlər isə Şəmkirin nümayəndəsi və İskəndər idi. Deməli, İskəndər Şəmkirdən deyilsə, İskəndər avtomatik hardandır? Qalanlardan Bakıdandır. Deməli, İskəndər Bakıdandır. Kənan da onda qalır Şəmkirdən. Deməli, Kənan da oldu Şəmkirdən. Deməli, bu məntiqlə Telman hara düşdü? Telman Mingəçevirdən oldu. Cavab kimi D variantını qeyd eləmiş olduq, dostlar. Deməli, 45-imiz oldu D. Burada qeyd eləyək. Hətta yazaq ki, yadımızdan çıxmasın. Keçək 46-ya. Sual əvəzinə hansı ədəd yazılmalıdır? Rahat suallardan biridir. Smalikin solu 17, solu A-dır. Bərabərləşdəndə A-nın yerinə 17 qoyacam. Sağı 9, sağı B plus 3-dür. B plus 3 bərabərdir 9-a. B də neçə eləməlidir? 6 eləməlidir. Gəlirəm, qoyuram burada yerinə. A-nın yerinə 17, B-nin yerinə də 6. Bölünəm 3-ə. 6 bölünsün 3, 2, 17-ni 2-yə vuranda 34 eləyir. Deməli, cavab 34-dür. Keçir növbətiyə 47. Tural, Bilal və Vüsal kinoya getdilər. Bunu da ən yaxşısı yenə mən atacam Word-ə ki, rahat geniş hissədə sualımızı həll eləmiş olaq, dostlar. Çünki burada dar olur, sonra da rahat yaza bilmirik. İndi isə başlayaq bunu da yazmağa. Belə qeyd edək. Deyir, Tural, Bilal, Vüsal kinoya getdilər. Yolda Tural 5 paket fındıq ləpəsi aldı. Deməli, Tural, Vüsal və Bilal. Tural 5 paket fındıq ləpəsi aldı. Bilal da həmin ləpələrdən 2 paket aldı. Deməli, almayan kimdir? Vüsaldır. Vüsal isə heç nə almadı. Amma normalda ortalama hər biri nə qədər almalıdır? 3 nəfərdilər, 7 paket var. 7-də 3 paket bu. 7-də 3 paket bu. 7-də 3 paket də bu olmalıdır. Yəni 7 bölü 3 daha doğrusu. 3-də 7, 3-də 7 və 3-də 7 paket. Bu şəkildə olmalıdır normalda.
7 bölünsün 3 paket bunda, 7 bölünsün 3 paket bunda, 7 bölünsün 3 paket bunda olmalıdır. Normalda belədir. Sadəcə baxıram ki, Tural 5 paket alıb, Bilal da 2 paket alıb. Hərəsinə nə qədər düşdüyünü və nə qədərinin birini pulunu verməli olduğunu burada qeyd edirəm. 7 bölü 3 paketini Tural, Vüsal 7 bölü 3 paketini, Bilal da 7 bölü 3 paketini normalda ödəməlidir. Seans vaxtı onlar hər biri eyni miqdarda olmaqla bütün ləpələri yedilər. Kinodan sonra Vüsal yediyi ləpələrin qiymətlərini hesablayıb Turala 1 manat 40 qəpik verdi. Deməli, yediyi ləpələr ortalama eyni cür olmalıdır. 7 bölü 3 paket. Deməli, 7 bölü 3 paketə görə nə qədər pul ödədi bu? 1 manat 40 qəpik. 140 qəpik deyək. 140 qəpik pul ödədi. İndi 140 qəpik bərabərdir. Həmin o 7 bölü 3 paketə. İndi buradan da 7 paket bərabərdir. 3'ü vuram 140'a. 3 vurulsun 140 olur. Onda 7 paket bərabərdir 420 qəpiyə. Deməli, bir paketin qiyməti bir növ bizdə eləyəcək 60 qəpik. Bir paket 60 qəpik oldu dostlar burada. Qeyd eləmiş oldum. Bir paket 60 qəpikdirsə, deməli, Tural 3 manat 300 qəpik pul verib. Bizim Bilal da 60 vur 2 120 qəpik pul verib. İndi baxıram ki, bizdə 140 qəpik verib Vüsal. 140 qəpik verib. Niyə? Çünki, yoxlayaq, 300 qəpik bu verdiydi. Verdiyini hələ buraya yazmayayım, əgər siz çaşmayaq deyə. 120 qəpik də budur. Normalda ikisi bir yerdə 420 qəpik pul veriblər. Əgər adam başı bunu ədalətli bölsəydi, hərəsi nə qədər ödəməli idi? 140 qəpik ödəməli idi. Hamısı 140 qəpik ödəməli idi. Baxın, bizim Vüsal da 140 qəpik hesabladı, ödədi Turala. Düzdür? İndi 140 qəpik söhbəti ödədi. Tural 300-dən 140'ını aldı. Nə qədər qaldı? 160 qəpik. Amma mən bilirəm ki, Tural da 140 qəpik ödəməlidir. 20 qəpik deməli kim verməlidir? Bilal verməlidir. Həqiqətən baxın, 120 qəpik ödəyib 20 qəpik ödəməlidir ki, bu da 140 qəpik ödəsin. Deməli, Bilal da nə qədər ödəyir? 20 qəpik şəklində ödəyir. Yenə diqqətli şəkildə təkrarlayıram. Deməli, baxın, hərəsinə neçə paket düşür, onu tapmalısınız əsas. Yəni 7 dənə paketdir, hərəsi 7 bölü 3 paket yemiş olur. Elə düşünün, ədalətli şəkildə. Və həmin paketin qiymətini Vüsal 140 qəpik olaraq verib. Onca 7 bölü 3 paketi bərabərləşirsiniz 140'a, bir paketin qiymətini tapırsınız, siz 60 qəpik şəklində. İndi bir paket 60 qəpikdirsə, deməli Tural 300 qəpik pul ödəyib, Bilal da 120 qəpik pul ödəyib. İndi Vüsal da bir növ ədalətli davranmağa çalışıb. Necə? Tural 300 qəpik, Bilal da 120 qəpik, ümumilikdə 420 qəpik pul ödəyiblər. O da deyir ki, adama əslində bu 140 qəpik olmalıdır normalda. Deməli, mən 140 qəpik ödəməliyəm Turala. 140 qəpini ödədi Turala, verdi. Turalda 300'dən 160 qəpik qaldı artıq. Və onun bilir ki, 140 qəpik özünə aiddir. 20 qəpik isə kimin borcudur? Bilalındır. Niyə? Çünki Bilal 120 qəpik ödəyib. 20 qəpik Turala artıq ödəməlidir ki, o da 140 qəpik ödəsin və Turala olan borcunu da bir növ vermiş olsun. Ona görə cavab kimi burada dostlar 20 qəpik qalmış olur. Maraqlı suallardan biri idi və olduqca bizə vacib olacaq tiplərdən idi. Keçirik növbətiyə. Valideyn və uşaqların iştirak etdiyi şənliyi 5 valideyn tərk etdikdən sonra uşaqların sayı valideynlərin sayından 3 dəfə çox oldu. Deməli, bilmirəm tədbirdə nə qədər uşaq var, nə qədər valideyn var. Sadəcə bunu bilirəm. Valideyn və uşaqların iştirak etdiyi şənliyi 5 valideyn tərk edəndən sonra birinci situasiyadır. Nə olur? Valideynlərin sayı çıxılsın 5 olur. Deyir, uşaqların sayı valideynlərdən 3 dəfə çox oldu. Uşaqların sayı deməli bərabər oldu 3 dəfə valideynlərin sayı. Tərk etdikdən sonra. Sonra deyir ki, daha sonra 25 uşaq getdi. Və şənlikdə qalan uşaqlar, valideynlərin sayı uşaqların sayından 2 dəfə az oldu. 25 uşaq getdisə, U minus 25 qaldı da burada, düzdür. Valideynlərdə V minus 5'dir. Deməli, bu məntiqlə bu cümlədən başa düşmək olur ki, bu 25 uşaq gedəndən sonra şənlikdə qalan valideynlərin sayı uşaqların sayından 2 dəfə az oldu. Yəni, valideynlərin sayı 2 dəfə az oldusa, valideynlərin 2 misli uşaqların sayına bərabərdir. Buradan da başa düşmək olur ki, 2 vurulsun V minus 5 də bərabər oldu U minus 25'e. Və buradan artıq bunu həll eləməyə çalışacaq. Bir bu ifadə, bir də bu ifadə. Bunları bir-birinə bərabərləşdirərək sualı həll eləməyə çalışaq dostlar. Yəni, çünki 2 dənə situasiyaya görə biz bu nəticələri əldə eləmiş olduq. İndi gəlirəm, təbii ki, bunu yenə bir kənarda qeyd eləyək. Məsələn, bu hissədən qeyd eləyək. U bərabərdir
yazdıq. 3 vurulsun V minus 5. Bir də tapdıq ki, U minus 25 bərabərdir. 2 vurulsun V minus 5'e. İndi bunları bərabərləşdirəndə sistemli olaraq. Baxın, U 3V minus 5'dir. Gəlib burada yerinə qoya bilərəmmi? Qoya bilərəm. 3V minus 3'ü 5'e vuranda 15. U'nun yerinə yerləşdirdim. Çıxılsın 25 bərabərdir. 2V minus 10 oldu. Düzdür? 2V bura gəlsin. Bunlar da keçsin bura. 3V minus 2V bərabərdir. Mənfi 15 ilə 25 neçə eldir? Mənfi 40'dır. O tərəfə keçəndə müsbətləşir. Mənfi 10 üstə gəl 40. İndi V bərabərdir buradan 30 qiymətini. Deməli, valideynlərin sayı 30'dur. İndi şagirdlərin sayı soruşsa 30 minus 5 25 elədi. Düzdür? Və bunun 3 misli uşaqlar idi. 3 olsun 25, deməli uşaqların sayı da 75 olmalıdır dostlar. İndi neçə uşaq iştirak eləyir? 75 uşaq iştirak eləyibmiş. Cavab kimi 75'i yazdıq bura. Keçirik 49 nömrəli suala. 49'da deyir ki, Gülnar, Orxan, Mahir, Rəvan, Könül, Nəzrin, Ceyhun və Səidə hər biri kitabxanadakı informatika, pedagogika, riyaziyyat və tarix kitabları içərisindən cəmi bir kitab götürdü. Və deyir ki, hər kitabdan 2 ədəd götürülüb. 8 nəfərdilər, 4 dənə kitabımız var. Qeyd eləmiş olaq bizdə bura. Kitablarımız nədir? İnformatikadır. Hamınızın ən sevdiyi pedagogikadır. Riyaziyyatdır. Və bir də tarixdir. Və hərəsindən 2 ədəd götürülüb. Sadəcə bilirəm ki, 2 ədəd götürməyinə baxmayaraq, bunlar bir növ bizdə nədir? Bir nəfər tərəfindən götürüb. Çünki 8 nəfərdir. Hərəsini 2-dən götürsə 2 vur 4, 8 eləyir. Zaten ödənir. Orxan tarix kitabını götürüb. Orxana yazdım tarixə. Orxanın qeyd elədiyi tarix kitabına. Dostlar. Sonra Mahir və Könülün götürdükləri kitablar eynidir. Yəni Mahir tutaq ki, pedagogika götürübsə, Könül də pedagogika götürüb. Günnar və Səidə isə müxtəlif adlı kitab götürüb. Yəni məsələn, Günnar tutaq ki, pedagogika götürübsə, Səidə götürə bilməz. Riyaziyyat kitablarını götürənlər oğlanlardır. İndi qalanlardan baxıram ki, mən bilirəm ki, Mahir riyaziyyat kitabını götürə bilməz. Çünki Mahir götürsə, Könül də götürəcək. Bir qız, bir oğlan olur. Ona görə deməli, oğlanlardırsa qalanlardan Mahir ola bilməz. Bunu bildik. Orxanın zaten yeri müəyyənləşib. Deməli, qalır kim? Ceyhunla bir dənə qalır Rəvan. Deməli, riyaziyyatı götürənlər olur Ceyhunla Rəvan. Bura Ceyhun və Rəvanın adını qeyd eləmiş olduq. Hətta qoy mavi ilə yazacağım. Bura Ceyhun, burada Rəvan olmuş oldu. İndi yazdım bura. Ceyhunla Rəvanı oraya yazdım. İndi Mahir və Könül, Günnar və Səidə qalıb. Dostlar, burada 2 ehtimal var. 2 ehtimal olduğuna görə biz də 2 cür yazmış olacaq. Digər ehtimal nədir? Digər ehtimal da elə aşağıdan qeyd eləyəcəm. İnformatika, pedagogika, riyaziyyat və tarix. İndi Orxan burada bir nəfər qalıb. Ceyhunla Rəvanı da bura yazdım. İndi digər ehtimalı da qeyd eləyəcəm təbii ki bura. Nədir bu? Bizim Mahirlə Könülü baxın, burada informatika yazsaq, bu zaman Günel və Səidədən biri burada olacaq. Bunu mütləq bildik. Amma digəri burada ola bilmir deyə, məsələn, keçəcək digər tərəfə. Sadəcə yerləri dəyişəcək. Bir nəfər qalır, o bir nəfər də olacaq bizdə Nəzrin. Nəzrin də qalır bu hissə. Amma mən Mahir və Könülü pedagogikaya da yaza bilərəm. Mahirlə Könülü bura yazsam, bu zaman Günnar və Səidədən biri bura qeyd ediləcək, digəri tarixdə olacaq. Və Nəzrin qalacaq informatika. Yəni 2 ehtimal var. Bir bu ehtimal var, bir də buradakı ehtimal. Ona görə bizə deyir ki, hansısa doğru ola bilməz. Mahir tarix kitabını götürüb. Bu tamamilə səhvdir. Doğru ola bilməz. Çünki tarix kitabını götürmə ehtimalı mümkün deyil. Tarixi götürsə gərək Orxan olmasın orada. Çünki Mahirlə bir yerdə Könül olmalıdır. Ona görə 49'da bir növ yanlış kimi götürülməlidir. Səidə pedagogika kitabını götürüb. Səidə baxıram ki, bax bu hissədə olsa pedagogikanı götürə bilər, həmçinin informatika götürə bilər, həmçinin tarix götürə bilər. Yəni ona görə bu doğru ola da bilər, olmaya da bilər. Könül informatika kitabını götürüb. Könül informatika kitabını da götürə bilər, pedagogikanı da götürə bilər. Yəni doğru da ola bilər, yanlış da ola bilər. Ceyhun və Səidə eyni adlı kitablar götürüblər. Bu mümkün deyil. Ceyhunla Rəvandır. İkisi də riyaziyyat götürüb. Deməli 4 də yanlışdır. Doğru ola bilməz. Səidə və Rəvan müxtəlif adlı kitabı götürürlər. Bu mütləq şəkildə doğrudur. Çünki Rəvan riyaziyyatı Ceyhunla bir yerdə götürür və eyni anda Səidədən ola bilmir. Ona görə cavab kimi qalır 1 və 4 cavabları. Və keçdik son suala. Bir marketdə satılan F, G, H, K, L, M, N və P markalı yağlar aşağıdan yuxarı doğru nömrələnmiş 5 rəfdə yerləşdirilib. İndi yağların olduğu rəflərlə bağlı aşağıdakılar məlumdur. Deməli aşağıdan yuxarıya doğru 5 dənə nömrələnib.
2, 1, 2, 3, 4, 5. Bu şəkildə yazıram ona görə. Hər rəfdə ən azı 2 markalı yağ var. Daha doğrusu ən çoxu, yəni 2-dən artıq ola bilməz. Üçüncü bir yağ gələ bilməz. Üçüncü rəfdə yalnız L markalı yağ var. Yalnız deyirsə deməli dostlar bu nə deməkdir? Bura başqa biri gələ bilməz. Deməli üçüncü rəf bağlandı. L-lə bura doldu. C və K markalı yağlar N markalı yağdan yuxarıdakı ilk rəfdədir. Deməli C və K markalı yağlar N markalı yağdan yuxarıdakı ilk rəfdə. N-dən yuxarıdakı ilk rəfdədirsə, deməli C və K burada N-dən bir vahid yuxarıdakı rəfdədir. Məsələn, N1-dədirsə C və K 2-də olmalıdır, N4-dədirsə C və K 5-də olmalıdır. P markalı yağ F markalı yağla bir rəfdə deyil. Ona görə P ilə F-i bir arada görə bilmərik. Bu şəkildə yazdıq. F markalı yağ H markalı yağın olduğu rəfdən aşağıdakı ilk rəfdədir. Yəni F tutaq ki 4-dədir, H 5-də olmalıdır. Niyə? Çünki H-nin bir rəf aşağısında F olmalıdır dərhal. Ona görə onu da belə yazacağam. Bu şəkildə qeyd edəcəm. Bu hissəni bir dənə belə təmizləyək. Elə rahat buradan yazaq. Deməli, bizim F markalı yağ H markalı yağdan bir rəf aşağıdadırsa, F-dən bir rəf yuxarıda mütləq şəkildə H olmalıdır. F plus 1 də H-ni verir. Bu şəkildə yazdım. M markalı yağ nə H, nə də N markalı yağla bir rəfdə deyil. Deməli, M markalı yağ da H ilə N-lə bir rəfdə deyil. Və deyir ki, N markalı yağ L markalı yağdan aşağıdakı rəflərin birindədir. Aşağıdakı rəflərin birindədirsə biz bilirik ki, N 1-də olmalıdır. Niyə? Çünki dərhal üstündə C və K olmalıdır. 2-də olsa C ilə K 3-ə gələ bilmir. Ona görə bu şəkildə olur. Və 2 nömrəli rəfdə bağlandı. Onda bu məntiqlə dostlar H və F 4 və 5-ci rəfdə olmalıdır. F 4-də olmalıdır, H də 5-də. Niyə? Çünki F-in dərhal üstündə H olmalıdır. H-dən bir rəf aşağıda F olmalıdır. 2-də və 1-də yaza bilmərəm, 3-də yaza bilmərəm deyə qalır 4 ilə 5-ə yazmağa. İndi bu məntiqlə bir də qaldı nə? Deyir ki, M, H və N-dən bir rəfdə ola bilməz. N-dən ola bilməz, H-dən ola bilməz. Onda kimdən qalır? F-dən qalır. Deməli, 4-cü rəfdədə F-dən M var. Bir dənə qalır, tək bir dənə marka. O da dostlar, baxıram ki, bizdə F-i yazdıq, C-ni yazdıq, H-ni yazdıq, L-i yazdıq, K-ni yazdıq, M-i yazdıq, N-i yazdıq, bir dənə P-ni yazmamışıq. Sadəcə o P barəsində dəqiq bir fikir yoxdur. P burada da ola bilər, burada da ola bilər. Bir dənə dəqiq bir fikir var ki, P bizdə F-lə bir arada ola bilməz. İndi deyir ki, mütləq səhvdir. K markalı yağ, M markalı yağın olduğu rəfdən aşağıdakı rəflərdən biridir. Həqiqətən baxın, K 2-dədir, M 4-dədir. Aşağıdakı rəflərdən birindədir. Mütləq səhv deyil, hətta mütləq doğrudur. Sonra K markalı yağ L markalı yağın olduğu rəfdən üstdəki rəflərdən birindədir. K L-in altındadır. L-in altındadır deyə dostlar bu mütləq səhvdir. F markalı yağ M markalı yağın olduğu rəfdən üstdəkilərdən birindədir. Həqiqətən F baxın N-dən üstdədir. Niyə? N 1-dədir, baxın. F-də 4-dədir. N-in üst hissəsindədir. Deməli 3 də doğrudur. N markalı yağ 1-ci rəfdədir. N markalı yağ həqiqətən baxın 1-ci rəfdədir. P markalı yağ 4-cü rəfdədir deyə bilmərik. Ya P 5-də olacaq, ya da ki dostlar 1-də olacaq. Ona görə 2 və 5 doğru cavab kimi götürülməlidir. Yəni mütləq səhv olanlar bunlardır. Belə dostlar, ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. Növbəti videolarda görüşmək ümidi ilə Allah'a əmanət. Uğurlar hər birinizə.